Salam. Deputat Rasim Musabəyevin sosial mediada şəhərin mərkəzindəki keçidlərdən birində popkorn satan yeniyetmə haqda yazdığı status qınaqla tənqidlə qarşılandı. Bu statusdan sonra həmin keçiddə popkorn satışı dayandırıldı və deputat bu haqda yenidən yazmalı oldu və yenə də tənqid olundu. Cəmiyyət bir statusu ilə keçiddə popkorn satan oğlanı işindən edən deputatı qınamağa davam edir. Deputat isə elədiyi hərəkətdən məmnunluq duyur, görünür, elə bu səbəbdən də yeni bir status yazıb. Status olduğu kimi təqdim edirik. Dünən axşam Azneft meydanı yaxınlığında yeraltı keçid popkorn qoxusundan azad oldu. Müşahidə aparıb baxarıq nə qədər müddət davam edəcək. Bu kiçik məsələ olsa da, ictimaiyyətin fəal reaksiyası onun önəmli olduğunu göstərir. Mətbuata açıqlama verən deputat mərdəmazarlıq etdiyini də qəbul edir. Status, bəli, ailəsini bununla dolandırırdı. Mən isə gəlib mərdəmazarlıq etmişəm. Statın sonu. Mayın 8-də axşam saatlarında Xəzər dənizində Sapiem şirkəti tərəfindən əməliyyat işləri aparan İsrafil Hüseynov boru düzən gəmisində baş verən yanğın nəticəsində xəsarət alanların adları məlum olub. Mərkəzi neçilər xəstəxanasına gətirilən 15 nəfərdən biri mayına olunduqdan sonra evə buraxılıb. Mayın 8-də axşam saatlarında Xəzər dənizində Sapiem şirkəti tərəfindən əməliyyat işləri aparan İsrafil Hüseynov boru düzəldən gəmisində baş verən yağın nəticəsində xəsarət alanların adları məlum olub. Hüquq mühafizə orqanlarına verilən məlumata görə hadisə nəticəsində 15 nəfər xəsarət alıb. Mərkəzi Neftçilər xəstəxanasına gətirilən 15 nəfərdən biri müayinə olunduqdan sonra evə buraxılıb, 14 nəfər isə xəstəxanaya yerləşdirilib. Hadisə nəticəsində ağır xəsarətlər alan 1986-cı il təvəllüdlü Süleymanov Emin Payazoğlu, 1969-cu il təvəllüdlü Durus Atik bin Lembank Georgi Anak, 1984-cü il təvəllüdlü Anak Lashners Asan Aleksandr Lembank, 1984-cü il təvəllüdlü Rad Robert, 1982-ci il təvəllüdlü Digiakoma Emanuel və 1984-cü il təvəllüdlü Josep xəstəxananın reanimasiya şöbəsinə, 1990-cı il təvəllüdlü Səlimi Rasim Əyiboğlu, 1987-ci il təvəllüdlü Moses Anak, 1985-ci il təvəllüdlü Boz Daniel Rovano, 1988-ci il təvəllüdlü Luis Josep, 1956-cı il təvəllüdlü Eves Paul Arthur, 1979-cu il təvəllüdlü Mehdi İxtiyar Ağabəy oğlu və Maksiz Mirko xəstəxananın cərrahiyyə və lor şöbəsindən yerləşdirilib. Hadisə nəticəsində yüngül xəsarət alan gəminin mətbəxində işləyən 1989-cu il təvəllüdlü Rəşad Xudiyev isə ilkin tibbi yardım göstəriləndən sonra evə buraxılıb. Hazırda reanimasiyada olan həmin 7 nəfərdən 3-ünün vəziyyəti kritik ağır, 4 nəfərin isə vəziyyəti sabit ağırdır. Dünyanın ən böyük bazarlarından biri olan UNESCO-nun dünya mirası siyahısına salınan eramızın 4-cü əsrinə aid olan Təbriz bazarında yanğın olub, 29 nəfər xəsarət alıb. Azərbaycanın tarixi bazarı UNESCO-nun dünya mirası siyahısına salınan Təbriz bazarında yanğın olub. Şərq Azərbaycanın Fövqəladə Hallar İdarəsinin sədri Mis Servisi yanğın söndürmə işlərinin aparıldığını bildirib. Hadisə nəticəsində bazarda 200-də yaxın ticarət obyekti yanıb. Nəticədə 29 nəfər yanaraq xəsarət alıb. Aralarında ölənlər olmasa da, onların birinin vəziyyəti orta ağır kimi qiymətləndirilir. Hadisə dünən gecə 22:40 radələrində baş verib. Xatırladaq ki, ehtimallara görə Təbriz bazarı eramızın 4-cü əsrində tikilib. İrili xırdalı bazarda 5000 dükan və ticarət mərkəzi var. Bazardakı Dalan, Kərvansara, Rasta və s. yerləşdiyi ərazinin uzunluğu isə 5 kilometrdir. Keçmiş Prezident Heydər Əliyevin doğum günü ilə əlaqədar Zığ dairəsində ağac əkmə kampaniyası keçirilib. Prezident və ailəsi də kampaniyada iştirak edib ağac əkiblər. Mayın 10-da Prezident İlham Əliyev, xanımı Mehriban Əliyeva və ailə üzvləri Zığ dairəsi Heydər Əliyev Beynəlxalq Aeroportu avtomobil yolunun 28-ci kilometrliyində ağac əkmə kampaniyasına iştirak ediblər. Məlumata görə, ağac əkmə kampaniyası keçmiş Prezident Heydər Əliyevin anadan olması münasibəti ilə təşkil edilib. Prezident və ailə üzvləri bundan əvvəl Fəxri Xiyabanda keçmiş Prezident
Heydər Əliyevin məzarını ziyarət etmişdilər. Bugün mayın 10-da Heydər Əliyevin 96-cı doğum günü qeyd edilib. Mərhum prezident 1923-cü ildə doğulub, 2003-cü ildə vəfat edib. Azərbaycan Mətbuat Şurası jurnalist Elmar Hüseynovun qətli ilə bağlı məsələnin araşdırılması, günahkarların tapılaraq cinayət məsuliyyətinə cəlb edilməsi, işinin sürətləndirilməsi ilə bağlı Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidmətinə müraciət ünvanı. Mətbuat Şurası Elmar Hüseynovun qətli ilə bağlı DTX-ya müraciət edib. Şuradan verilən məlumata görə müraciətdə bildirilir ki, Mətbuat Şurası mayın 3-də Ümumdünya Mətbuat Azadlığı gününə həsr olunmuş Mətbuat Azadlığı, Bəşəri Mahiyyət və Azərbaycan Reallığı mövzusunda konferans keçirib. Ölkənin tanınan ictimai fikrə təsir göstərən kütləvi informasiya vasitələrinin rəhbərlərinin, media ekspertlərinin və jurnalist birliklərinin təmsilçilərinin qatıldıqları toplantının iştirakçıları bu qərara gəliblər ki, Monitor jurnalının baş redaktoru Elmar Hüseynovun 2005-ci il martın 2-sində törədilmiş qətlinin araşdırılması sürətləndirilməli və cinayət törədənlər tezliklə tapılmalı, layiqli cəzalarını almalıdırlar. Müraciətdə Elmar Hüseynovun 2005-ci il mart ayının 2-sində törədilmiş qətli ilə bağlı cəzasızlığın davam etməsinin narahatlıq doğurduğu vurgulanır. Bildirilir ki, jurnalist qətli hər bir ölkənin beynəlxalq imicinə mənfi təsir göstərən hadisədir. DTX rəisi general-polkovnik Mədəd Quliyevə ünvanlanmış müraciətdə həmçinin ölkə jurnalistikası üçün böyük önəm daşıyan məsələyə həssas yanaşılacağına inam ifadə olunub. Azərbaycanlı jurnalistlərin Ermənistana, eləcə də Dağlıq Qarabağ və işğal edilmiş ərazilərə səfəri bir daha sülh platforması layihələrinin müzakirəsinə səbəb olub. Hazırda Azərbaycanda bir sıra QHT-lər bu layihələrin icrasında yaxından iştirak edirlər. Bir sıra politoloqlar qeyd edir ki, sülh platforması yalnız Azərbaycanın ərazi bütövlüyünə xidmət etməlidir. Artıq 20 ilə yaxındır ki, Dağlıq Qarabağ və ətraf ərazilərin taleyi ilə bağlı bir sıra beynəlxalq və yerli təşkilatlar tərəfindən sülh platforması çərçivəsində həm Azərbaycanda, həm də Ermənistanda paralel olaraq layihələr həyata keçirilir. Lakin bu layihələrin keçirilməsi cəmiyyət tərəfindən bir mənalı qarşılanmır. Eyni ilə də bir sıra siyasətçilər öz müsahibələrində qeyd edirlər ki, Qarabağ ətrafında heç bir sülh danışığından söhbət gedə bilməz. Ümid Partiyası icra aparatının rəhbəri siyasi şərhçi Kanal 13 açıqlamasında bu layihələr illərdir həyata keçirilir. İstənilən sülh layihəsi Azərbaycanın ərazi bütövlüyünə xidmət etməlidir, deyə qeyd etdi. Talih Əliyev bildirir ki, Ermənistan tərəfi işğal edilmiş ərazilərdən çəkilmək istəmir. Nikol Paşinyanın Serj Sarkisyanla birlikdə Dağlıq Qarabağa səfər etməsi bir daha sübut etdi ki, Paşinyanın ərazilərdən çəkilmək kimi fikri yoxdur. Nə qədər ki, bu regionda, bu güclər arasında geosiyasi mübarizə davam edir, naqişənin sülh yolundan həlli qeyri-realdır. Ona görə siz izləyirsinizsə, keçən aprel ayında Azərbaycan Respublikasında keçirilən sonuncu prezident seçkilərindən sonra istər ABŞ dövlət başçısı olsun, istər Fransanın dövlət başçısı Azərbaycan prezidentinin ünvanladığı təbrikdə Dağlıq Qarabağ naqişəsinin həllini yalnız və yalnız sülh yolundan mümkünlüyünə mesaj verirdilər. Eyni zamanda keçən ilin sonunda Ermənistanda baş tutan sonuncu parlament seçkilərindən sonra baş nazirlik üstünü qazanan Paşinyana da Amerika dövlət başçılarından ünvanlanan təbrikdə də vurğulandı ki, münaqişənin həllində yalnız sülh variantı tətbiq olunsun. Məhz bu siyasi xətti Ermənistan tərəfi bildiyinə görə də son zamanlar demək olar ki, elə o seçkilərdən dərhal sonra da istər Paşinyan səviyyəsində olsun, istər Ermənistanın Müdafiə Nazirliyi, Xarici İşlər Naziri səviyyəsində Dağlıq Qarabağa onların intensiv səfərləri baş verir. Yəni, əslində bu baş verən səfərlər Azərbaycan cəmiyyətində böyük qəzəbə səbəb olmanın yanaşı Ermənistanda köhnə elit ilə yeni elit arasında gedən bir siyasi mübarizənin təkcisidir. Paşinyan daha çox çalışır ki, inandırsın və əməllərlə sübut eləsin ki, o Dağlıq Qarabağ heç də Qarabağ erməniləri olan Kaçaryandan və Sarkisyandan az istəmir, müdafiə eləmir. Amma əslində bu sırf Dağlıq Qarabağa olan səfərlər, Dağlıq Qarabağ ətrafında Ermənistan hakimiyyətinin yürütdüyü bu siyasət Ermənistan auditoriyasına, erməni auditoriyasına ünvanlanmış mesajlardır. Bu münaqişənin həlli isə, yenə deyirəm, daha çox regionda bu geosiyasi güclər arasında əldə olunacaq ya razılaşmanın, uzlaşmanın ya da ki, qarşı durmanın nəticəsindən asılı olacaqdır. Əgər güclər arasında qarşı durma yenidən kəskinləşərsə, biz ikinci Qarabağ savaşının şahid ola bilərik. Yox, hər hansı bir formada region geosiyasi güclərdən birinin tam
nəzarətinə keçəcəyi təqdirdə münaqişə sülh yolu ilə həll oluna bilər. O başqa söhbət ki, bu sülh yolu ilə həlli Azərbaycanın haqlı mövqeyinin, başqa sözlə desək, ədalətin təntənəsi ilə yekunlaşacaq, yoxsa necə ki, keçən əsrin əvvəllərində Azərbaycan Xalq Cümhuriyyətinin süqutundan sonra Göyçə Zəngəzur Azərbaycandan alınaraq Ermənistana verildi və ardınca Azərbaycanda yeni bir erməni ocağı, Dağlıq Qarabağ adlı bir yeni erməni muxtariyyəti yaradıldı. Ona görə mən hesab edirəm ki, bu münaqişədə tərəf olan geosiyasi güclərin, proseslərin, siyasi güclərin bundan sonraki regiondakı mövqeləri Dağlıq Qarabağ münaqişəsinin sülh və ya hərb yoluna həllinin aydınlıq gətirmiş olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah görüşmə ümidi ilə hələlik.